Hörmətli dostlar, Universal Anlaş YouTube kanalından hamınızı xoş gördük. Saray qəsbəsinin yeni bir həyat evi ilə qarşınızdayıq. Həyat evinin hər tərəfi açıqlıqlı, fikir verirsə, hər tərəfində evlər var. 4 sotun içindədir. Hər tərəfi qoşa daşla tikilib, şəxsi tikilidir. İnşallah girək tanış olaq. Buradan balaca qapısı da var, oradan darvazası da var. İndi onu da göstərəcəm sizə inşallah. Girək tanış olaq. Bu həyətidir, qardaşlar, cənablar. Buradan padvalı da var. Padvala giriş də var. Bu həyətidir. Buradan qapı qoyublar. Buradan baxın. Həyətində ağacı. Buradan darvazası da var. Burada toyuq inisi də var. Evin bütün hər tərəfinin, pəncərələrinin rəşotkaları qoyulub. 50 min manata deyir. Buranı qardaş inşallah razılaşmaq da olar. 4 sotdur. Fərdə yaşayışdır. Kupçası var. Evə də kupça almaq olur. Əsas yoldan 15 dəqiqəlik məsafədədir. Çox sakit yerdir. Bağ yeri kimi idealı bir yerdir. Evin hamısının rəşotkaları var, şikatur olunub. Evin hər tərəfinə buradan dolaşmaq olur. Baxa bilərsiniz. Həyətində də ağaclar əkilib, hardasa bir 3-4 illik ağaclar olar. İndi keçək evlə tanış olaq. Buradan da mənzərəni görürsünüz. Hündür yerdir. Nəmişlik olan yer deyil. Yəni gəlib baxa da tanış ola bilərsiniz. İnşallah keçək evlə tanış olaq. Evin hələ buradan kürsüsü görünür ki, kürsülü evdir. Hər tərəfi qoşa daşla əhatələnib, şəxsi tikilidir. Buradan görürsünüz, arası da var. Bu da öz arasına baxır, yəni pəncərə öz həyətinə baxır. 1, 2, 3, 4, 5, 6 daşın üstündədir. Hər tərəfi qoşa daşla əhatələnib. Qoşa daş. Burada girən kimi paltar yan qoyublar. Burada koridor kimidir. Buradan yuxarıdan dama çıxış da qoyublar. Pəncərəyə fikir verə bilərsiniz. Güllü, çiçəkli, səliqəli evdir. Buradan giririk həyətə, evə. Buradan geniş bir koridorla rastlaşırıq. Qeyd edeyim ki, ev 100 kvadratdır. Yəni həyət evi kimi ideal ölçüdədir. 50 min manata verir. Qiymətləndirin, 4 sotun içindədir. Yəni sarayda bir qiymətə bu ev hal-hazırda mən bilən yoxdur. Bu tezə çıxıb satışa. Bu hamam tualetidir. Kabel metlaq ələb qardaş yaxın müddətdə vurub. Baxa bilərsiniz. Çox səliqəli. Geniş hamam tualeti var. Haradasa dediyinə görə 3-ün 4-ədir. İridir. Baxa bilərsiniz. Əl üzyanı, unitazı, pitminutikası, hər bir şey var. Burada girən kimi şey qoyulub. Bir dənə İran peçi var burada, yəni kombi xətti yoxdur. Yəni bağ evi kimi istifadəyinə ehtiyac da olmur. İçəridə girən kimi birinci bizi sağda mətbəxlə qarşılaşırıq. Burada da baltoyan qoyulub, soyducu buradadır. Bu da öz həyətinə baxır, pəncərəsi. Fikir verin, qoşa daşla əhatələnib. Qoşa daşdır hər tərəfi. Bağ evi kimi idealıdır. Bir dənə buranın qapısı yoxdur. Burada ehtiyac yoxdur qapıya. Burada bir otaq var. Bu da yataq otağıdır. Deməli, 3 otaqlı evdir 100 kvadrat. Bu otağa da baxa bilərsiniz. Tam təmirlidir. Burada pəncərəsi də var. İndi pərdə tutulub bura. Baxın, öz həyətinə baxır. Yəni, ətrafı da boşdur. Yəni, sakitçilik olan bir yerdir. Bağ evi kimi də çox bir idealı yerdir. 50 min manata deyir, 4 sotun içində fərdi yaşayış kupçası var. Evə də kupça almaq olur. Bu da növbəti bir otaqdır. Burada daxil olaq. Burada zal kimi istifadə olunur. Kifayət qədər iridir burada. Buranın da 2 dənə pəncərəsi var. Çox sərindir. Burada evdə kondisioner var, amma kondisionerə heç ehtiyac yoxdur bura qoymağa. Bax, bu öz həyətidir. Buradan baxa bilərsiniz pəncərəsindən. Ağacları görsənir. Bu da buradan evlərin mənzərəsidir. Yəni, hər tərəfi yaşayışdır. Çox sakit bir yerdir. Bu da obsi pəncərəsidir zalın. Zalın 2 dənə pəncərəsi var. Kifayət qədər də iridir. Baxa bilərsiniz zala. Cənablar, qiymətləndirin. 50 min manata 4 sotun içində 100 kvadrat ev qoşa daşla tikilib, şəxsi tikilidir. Buranı da görürsünüz. Burada da uşaq otağı kimi istifadə edirlər. Uşaqlar oturublar burada, hamısı. Buradan pəncərəsi var, iri pəncərəsi var, 2 dənə pəncərəsi var. Bu uşaq otağıdır, qravatlarıdır. Burada kondisionerlər də var.
Remontuna söz olmaz. Remontu əladır. İndi kiçik müəyyən bəzi işlər qalıb vallahi. Yəni qiymətinə görə indi dəyərləndirin də. Bu qiymətə yoxdur. İnşallah bəyənin gəlin dostlar. İnşallah 450 minə deyir bu evi. İnşallah razılaşan olsa, real alıcı olsa endirim də olacaq. Bağ evi kimi idealdır. Əsas yoldan 15 dəqiqəlik məsafədədir.